Azərbaycanda koronavirus infeksiyasına 2749 yeni yoluxma fakti qeydə alınıb. 3971 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 27 nəfər vəfat edib. İndi də ümumilikdə 747918 nəfər koronavirus infeksiyasına yoluxub, onlardan 690059 nəfər müalicə olunaraq sağalıb. 9077 nəfər vəfat edib. Aktiv xəstə sayı isə 48782 nəfərdir. Ölkədə son sutka ərzində sə 8251 hazırki dövrdə isə 6 milyon 398476 test aparılıb.